Xərclərini elektron alış akti ilə rəsmiləşdirən vergi ödəyicilərinin nəzərinə. 2024-cü ildən etibarən elektron alış akti ilə rəsmiləşdirdiyiniz xərcləri tam olaraq gəlirdən çıxa bilməyəcəksiniz. Yalnız 4 kateqoriya mallar var ki, bu malların alışı elektron alış akti ilə rəsmiləşdirdikdə tam şəkildə xərcə sala biləcəksiniz. Digər malları isə qanunvericilikdə nəzərdə tutulmuş norma daxilində xərcə sala biləcəksiniz. Tam şəkildə xərcə salınacaq mallar hansılardır? 1. Daşınmaz əmlak. 2. Daşınan əsas vəsaitlər. 3. Avtomobil nəqliyyat vasitələri. 4. Nağdsız hesablaşmalar haqqında Azərbaycan Respublikası Qanununun 3.5-ci maddəsində göstərilən, kənd təsərrüfatı məhsullarının istehsalçılarından əldə edilən kənd təsərrüfatı məhsulları, əlvan və qara metal qırıntıları, utilizasiya və digər məqsədlər üçün nəzərdə tutulmuş kağız, şüşə və plastik məmulatlar, utilizasiya məqsədləri üçün nəzərdə tutulmuş işlənmiş şinlər və xam dəri.